Azərbaycanın sabiq müdafiə naziri Səfər Əbiyevin oğlu işdən çıxarılıb. Bu barədə Baş prokuror Zakir Qaralov müvafiq əmr imzalayıb. Əmrə əsasən, Bakının Xəzər rayon prokurorunun köməkçisi vəzifəsində çalışan Roman Əbiyev öz xahişi ilə tutduğu vəzifədən azad edilib. Qeyd edək ki, Roman Əbiyev Azərbaycanın sabiq müdafiə naziri Səfər Əbiyevin oğludur. Bakı Apellyasiya Məhkəməsi noyabrın 26-sında Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəylinin həbsi ilə bağlı apellyasiya şikayətinə baxmalıdır. Bunu müsavatçının vəkili Osman Kazımov deyib. Apellyasiya şikayətində onun həbsinin əsasız olduğu qeyd edilir və gənc müsavatçının azadlığa buraxılması istənilir. Noyabrın 21-də Səbail rayon məhkəməsi Əbülfəz Sadıqbəylinin barəsində 3 aylıq həbs qəti imkan tədbiri seçib. Azərbaycan Dövlət Neft Şirkəti sosial şəbəkələrdə şirkətin Gürcüstan vətəndaşlarının borclarını ödəməsi ilə bağlı yayılan məlumatlara aydınlıq gətirib. Sokarın Facebook sosial şəbəkəsindəki səhifəsində bildirilib ki, dünəndən sosial şəbəkələrdə Sokarın Gürcüstan vətəndaşlarının borclarını ödəməsi ilə bağlı yayılan şayə təxribat və yalandan başqa bir şey deyil. Azərbaycanın qlobal brendi Sokar müxtəlif ölkələrdə həyata keçirdiyi əməliyyatlarla Azərbaycan üçün gəlir və mənfəət əldə edir. Gürcüstan, Türkiyə, İsveçrə və digər ölkələrdə vətənimiz üçün əldə etdiyimiz gəlirlər ötən ildə Sokarın ümumi gəlirlərinin 90%-dən çoxunu təşkil edib deyə məlumatda deyilir.